Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakının Xətai rayonunda yol qəzası baş verib. Gündəm az News24 Aza istinadən xəbər verir ki, hadisə Niapol dairəsinin yaxınlığında baş verib. Ələkbərli Vəfa Maksud qızı idarə etdiyi Toyota markalı maşında sükana nəzarəti itirib. Nəticədə avtomobil beton maniyəyə çırpılıb. Yol nəqliyyatı hadisəsi zamanı sürücü xəsarət alaraq Sabunçu tibb mərkəzinə yerləşdirilib. Həkimlər onun vəziyyətinin ağır olduğunu bildirir. Hazırda xəstəxananın reanimasiya şöbəsindədir. Qeyd edək ki, sürücü Vəfa Ələkbərli müğənnidir.